Problemli kreditlerin hacmi ilbeil, hatta ay bayi artır. İndi rəsmi rəqəmlərə görə 15-16% civarında deyirlər, amma Moody's, Fitch və S&P kimi çox nüfuzlu beynəlxalq audit şirkətlərinin Azərbaycanda apardığı ilkin hesablamalara görə ortalama təqribən 26-27% problemli kreditlərin həcmidir. Yəni burada da hesabatda çox ciddi problemlər var. Məsələn, dünyanın hər yerində ödənişi gecikdirilən kreditlər artıq problemli kimi hesab olunur. Azərbaycanda heç ödənilməyən kreditlər problemli hesab olunur. Bu doğru yanaşma deyil. Məsələn, daha sadə dildə fikrimi izah etsəm, bir nəfərin 1000 manat aylıq ödənişi varsa, onun cəmi 20-30 manat, 50 manat ayda ödəyirsə, bunu problemli kredit kimi qeyd eləmir banklar. Bu doğru yanaşma deyil. Əslində bu problemli kreditdir. Çünki vətəndaş ödəyə bilmir və yaxud da şirkət bunu ödəyə bilmir. Və bu şirkətin və vətəndaşların günahından baş vermədi. Yeri gəlmişkən, dünən birinci devalvasiyanın 3 ili tamam oldu və son bu keçən 3 ildə 2 dəfə kəskin devalvasiya baş verdi, bir dəfə isə yumuşaq devalvasiya baş verdi. Yəni, bir dəfə rəsmi bəzənlə 1 manat 0,5 qəpiyə qaldırıldı 3 il bundan öncə, sonradan 1 manat 55 qəpiyə oldu rəsmi məzənlə, bugün 1 manat 70 qəpiydi. Yəni, 2 dəfə kəskin artırıldı, bugün isə 1 manat 55 qəpikdən 1 manat 70 qəpiyə qədər məzənnə dəyişib, yəni təqribən 10-12% orada da yumuşaq devalvasiya, üçüncü yumuşaq devalvasiya baş verib əslində. Bundan çox danışmasalardı. Yəni, vətəndaşın günahı deyildi. Vətəndaş devalvasiya ilə bağlı qərar verməmişdi. Qərarı dövlət verib, öz maraqları çərçivəsində verib, valyuta rezervlərinə, ehtiyatlarına qənaət etməsi üçün verib, amma bunun bədəlini vətəndaş ödəyir. Yəni, birdən-birə götürdüyü kreditlər, çünki kreditlərin təqribən 67-68% o vaxt valyuta ilə rəsmiləşdirilmişdi və götürdüyü kreditlər birdən-birə 2 dəfədən çox bağlaşdı bir il ərzində. Və bu faizlər də artdı. Azərbaycanda geri gəlmişkən bölgəmizdə ən yüksək faizlər, dünyada isə ən yüksək faizlərdən biri Azərbaycan banklarındadır. Yəni, biznes kreditlərinə 20% civarında, istehlak kreditlərinə 30-32% civarında kredit dərəcələri nadir görünən bir şeydir dünyada. Bölgəmizdə dediyim kimi ən yüksək faiz bizdədir. Həm faizlər yüksək, həm ki devalvasiya, təbii ki, vətəndaşlar bu borcları ödəmək qabiliyyətindən məhrum oldular. Həm iş yerləri azaldı, iqtisadi aktivlik daraldı və məcbur bu problemli kreditlərin həcmi sürətlə artmağa başladı. İlkin hesablamalara görə təqribən 3,5-4 milyard manata yaxın belə problemli kreditlər var komersiya banklarının nəzdində və enində sonunda dövlət məcbur olacaq o kreditlərlə bağlı qərar versin. Yeri gəlmişkən, insanları düşündürən və incidən məsələ ondan ibarətdir ki, beynəlxalq bankla bağlı, yəni dövlət bankı ilə bağlı dövlət çox tez addım atdı, təqribən 10 milyard manata yaxın daxili kreditləri sildi, hansı ki o kreditlərin çox böyük əksəriyyətini oliqarxlar, məmurlara yaxın şirkətlər, onların qohumları və tanışları götürmüşdü. Onlara güzəşt olundu, 10 milyard manata yaxın kredit silindi. Beynəlxalq bankın xarici borcları dövlət öz üzərində götürdü 3,3 milyard dollar, amma daxildə vətəndaşlara yönəlik heç bir addım atılmır. Əslində bu ciddi suallar və narazıçılıq doğurur. Mənə elə gəlir ki, bu ilin sonuna qədər hökumət nəhayət bu səhvini anlayacaq və banklarla birlikdə məsuliyyətin bölünməsi prinsipinə uyğun yeni qaydalar qəbul olunacaq. Yəni, biz hətta 3 il bundan öncə də təklif etmişdik ki, revalvasiyadan həmən sonra məsuliyyət, kredit məsuliyyəti, bu faizin artması məsuliyyəti, ödənişin artması məsuliyyəti ən azı 3 yerə bölünməlidir. Yəni, 3-də biri vətəndaşın, 3-də biri bankın, 3-də biri isə dövlətin üzərinə düşməlidir və dövlət öz üzərinə düşəni ödənişi həyata keçirməlidir. Amma indi çox təəssüf ki, bütün yük vətəndaşın çiyninə düşüb, bütün məsuliyyət vətəndaşın çiynindədir, vətəndaş ödəyə bilmir, banklar çalışa bilmirlər, banklar iflic vəziyyətindədir demək olar ki, ciddi işləyə bilmirlər, böyük exchange-lərə çevriliblər, ancaq valyuta alqı-satqısından az çox gəlir götürə bilirlər. Həm də iqtisadiyyata bu böyük ziyan vurur. Bank sistemi zəif olan iqtisadiyyatda heç bir inkişafdan söhbət gedə bilməz. Ona görə də elə gəlir ki, yaxın aylarda seçkiyə qədər bunun olacağını düşünmürəm, çünki hələ ki bununla bağlı ciddi araşdırma aparmır hökumət, həm də açığı seçkilərdə seçicinin səsinə də ehtiyacı yoxdur bu hökumətin. Seçici kimi görmür vətəndaşı, görsəydi başqa addımlar atardı. Ona görə də ən azı ilin sonuna qədər məcburiyyətdən doğan səbəblərə görə, yəni məcbur qaldıqlarına görə
bank kreditleriyle bağlı müəyyən addımlar ata bilərlər.